8 yanvarda Şəki Ağır Cinayətlər Məhkəməsində İsmaili hadisələrində həbs edilən 18 nəfərin işinə baxılıb. Prosesdə Müsavat Başqanının müavini Tofiq Yaqublu özünü yandıran Qarabağ qazisi Zahir Həsənovun bir dəqiqəlik sükutla yad edilməsini istəyib. 6 nəfər ayağa qalxıb və hakim onlardan 2 nəfərin zaldan çıxarıb. Yaqublu ifadə verib ki, 24 yanvarda günorta saatlarında İsmailiyə jurnalist kimi göndərilib. O icra hakimiyyətinin qarşısına çatanda heç bir insident baş verməyib. Bir neçə polis maşınının şəklini çəkəndən sonra iki polis əməkdaşı onun qoluna girərək polis şöbəsinin rəisinin onunla görüşmək istədiyini deyiblər. Şöbədə rəis müavini Şöhrət Kərimov ona Bakıya qayıtmasını söyləyib. Bundan sonra o iki nəfər polis işçisinin müşayiəti ilə Bakıya qədər təqib olunub. 4 fevralda iki nəfər üzümə durmaq üçün gətirildi. İkinci adam gələndə otaqda bir mən var idim, bir də video çəkəm. Özümü elə apardım ki, güya idarənin işçisiyəm. Dedim ki, gəl otur, indi Tofiq Yaqubunu gətirəcəklər. Onu tanıyacaqsan, dedi tanıyacaq. Fasilədə polis əməkdaşları ilə məhbusların valideynləri arasında mübahisə yaşanıb. Övladlarına yemək gətirən valideynlər onu içəri keçirə bilməyiblər. Artıq kimin səzimlə bu dəqiqə 10 manat qoysa başda qoysa. Kim dinləyir səviyyət verir? Sizi bura zəhvaydan qaydadan danışdırmaq. İnan bu hər və zor bir ilə, ferik göstərişlə, parmaq hərəkəti ilə bizə təsir eləməz. Hər kim bir ədəbər çoxdur. Əlbəttə ki, sizə kim təsir eləyə bilər? Hər kim bir ədəbər çoxdur. Xaric edim, hörmətlə. Fasilədən sonra Real Hərəkatının sədri İlqar Məmmədov ifadəsində bildirdi ki, onun həbsi İsmaili hadisələrindən 2 ay öncə planlaşdırılıb. Milli Məclisin 40 nəfər üzvü məni tutdurmaq üçün imza toplamağa başlamışdı. Komitə sədri Hadır Əcəbliyoz çıxışında İlqar Məmmədovu tutdurmaq istəyirik demişdi. Eyni vaxtda Milli Məclisin deputatı Adil Əliyev İlqar Məmmədovun başını kəsmək lazımdır deyib. Bu bəyanatlara Avropa Komissiyasından sərt reaksiya gəldi. Hakimiyyət məcbur oldu ki, həbsim üçün başqa planlar qursun. Onlar İsmaili hadisələrindən istifadə etdilər. İlqar Məmmədov 24 yanvarda İsmailiyə gəldiyini və icra hakimiyyətinin qarşısında jurnalistlərlə danışdıqdan sonra ərazini tərk etdiyini bildirib. O deyib ki, İsmailiyə gələrkən heç bir çağırışının şahidi olmayıb. Tofiq Yaqublu və İlqar Məmmədov kütləvi ixtişaşların təşkili və güc tətbiq etməklə polisə müqavimət göstərmə maddələri ilə ittiham olunurlar.